Salam gözlər. Kanalıma və loqoma xoş gəldiniz. Hər birinizi salamlayıram. Yeni gələn izləyicilərimi salamlayıram. Hər birinizə xoş izləmələr. İnşallah ki, bəyənərsiz. Mən burada bilinçik bişirirəm. 2 yumurta və hər hansısa 3-4 xoraq qaşığı pəsoq. Bunları yaxşıca qarışdırıram. Biz də bilinçik hələ-belə yeyilir. Yəni mən heç vaxt bilinçikini nə ət nənə, nətvaruq, nanə də tort kimi eləməmişəm. Çünki bir tərəfdən bişdirilsə, bir tərəfdən də uşaqlar xoş deyir yeməyi. Elə elə sadə formada uşaqlar yeydənə onlar üçün bişirirəm elə. Hər dəfə unun biraz artıq eləyirdim, bilinciklərinki biraz qatı olsun. Bu səfər dedim ki, duro eləyəcəm. Bir stəkan yarım sud əlavə elədim və bir stəkanda unu az az əlavə edib yaxşı-yaxşı çaldım. Biraz duro alındı, amma yenə də pis olmadı dadı. Amma biraz qatı olanda daha yaxşı olur. Yenə də uşaqlar sevdilər, yaxşı yedilər. Məsəl uşaqlar bəyənsin. Vloquma biraz ara vermişdim, yəni biraz gecikti bloqum. Düzü biraz həvəsdən düşmüşdüm. Çünki YouTube-da məndə mən artıq 1000 saati doldurmuşdum. Keçən 2 günü baxıram ki, 800 deyinib saatlarım. Yəni bu mənə çox pis təsir etdi ki, yəni ki, e, fikirləşirdim ki, kim 1000 saat var axı, 3000 saat toplamalıyam da. Yəni vlog çəkənlər, kanalı olanlar bilir ki, o saatlar bizə necə vacib lazımdır. İzləmələr bizə necə vacib lazımdır. Vloglarıma davam edirəm, inşallah ki, yaxşı olar. bir azsa bazarıq elədik, hərəsindən biraz-biraz alınıb. Yəni borş eləmə düşünürdəm, ona görə hər şeydən biraz aldıq. Bizdə xiyar uşaqlar çox xiyirdənə, ona görə biz dəmişə xiyar çox alınır, pomidor yox. Xurma da alınıb. İlk dəfə də boş bişəcəm, inşallah ki, yaxşı alınar. Gördüyünüz bu qabda sup eləyəcəm uşaqlar üçün çünki onlar borş yemirlər məcburam onların yeməyini ayrı eləyəcəm borşu da ayrı eləyəcəm özünüz üçün. Gördüyünüz kimi bütün ehtiyatları belə hazırlamışam. Köklə çuğunduru çorkanın böyük gözündən keçirmişəm. Çuğundurdan da bir miqdara ayırmışam və onu torkanın balaca gözündən keçirmişəm ki, ən sonunda əlavə edəcəm ki, borş qırmızı alınsın. Bu kartofu da belə doğradım. Bütün ehtiyat artıq hazırdır. Soğan çam da demək olar hazır olub. Ardıcilliqla əlavə edib qarışdıracağam. Demək olar ki, boş hazırdır. Çuğunduru əlavə edib 2-3 dəqiqə qaynadıb götürəcəm. Uşaqların öskürəyi üçün heyva almışdım, inanın bir kilo heyvan idi. Heç birinin ortası sağlam çıxmadı. Hamısı xarab, çürük çıxdı. Yəni mən ondan şükürə üçün qaynada bilmədim. Amma əvəzində bilancinə heyvanı doğrayıb kompot elədim. Evdə eşidirlər uşaqlar. Heyvanın da dadı çox turşu idi. Yəni yemək üçün değildi. Ona görə kompot elədim, amma kompot vasını çox dadlı oldu, qəşəng oldu. Hələ meyvəsi də yeyilməli oldu. Kompotu da qəşəng çıxdı, yəni turş olmadı. Qızılcığı aldıqlarımı göstərəcəydim. Gördüyünüz kimi mat mağazadan almışam. Burulonlar çox yumuşaq materialı var. Yəni şkafçını düzənləmək üçün, soyuducunun içinə çəkmək üçün çox yaxşıdır. Mən bu rulonu evimin səliqəsi səhifəsində E, natavan xanım da görmüşdüm, çox bəyənirəm onun səhifəsini, onun aldıqlarını. Bu kapsel normalda 2 manat, 2 manat yarım olur. Amma bunu da 1 manat aldım. E, mənim yaxqabım biraz balaca idi. E, biraz böyüyü lazım idi. Ona görə bunu götürdüm. Bu çaşqanın da içinin dərinliyi çox hoşma gəldi. Yəni nə isə çalanda yaxşı rahat çalınır, yəni qıraqlara yapışıb qalmır. Yəni içi bir az geniş olanda, dərin olanda çalmaq yaxşı olmur. Həm də mikserlə çalanda kənarlara çox sıçramır. Bir də beləncinə keks qabları aldım. Uşaqlar çox sevirlər balaca keksləri. Məndə yox idi. 14 dənəsi 1 manat idi. Hə, uşaqlar o evdə oynadılar, həm də keks bişirirəm, yeyirlər. Bir də 1 manata belə balaca stul var idi. Uşaqlar üçün götürdüm. Belə bir səbətim var, içində e, təmizləyici vasitələri, paraşütləri yığıram. O daha genişini tapdım deyənə dəyişirdim və yerbəyir elədim. Evdə olanların hamısını səliqə ilə yığdım. Thank you Videolarımı sona qədər izləyib, like edib, şərh yazmağı unutmayın. Hər birinizin dəstəyi mənim üçün əhəmiyyətlidir. E, video yüklənən kimi baxıb şərh yazıb like etmək videolarımın çıxmaq deməkdir. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. İnşallah ki, bəyənərsiz. Hələlik